Bismillahirrahmanirrahim. Bugün şiirimi əziz analara yazmışam. O var da yox da bizi böyüdüb, müsibətimizi çəkib, bizim xidmət edən, bizi gönüldən sevən, bizə qurban olan, bizim için yapmayacağı şey olmayan analar için yazmışam. Ölən analara Allah rahmet etsin, qalan annelerin də əllərindən öpərim. Ana, sən gedəndən ömrüm günüm yox olub. Arzularım sənsizliklə tox olub. Gül qoxusuz yetimlər sənsiz solub. Günəş işıq da vermir sənsiz ana. Ey varlığın dünyaya bədəl idi. Yox sanki yurdun, yuvan hədər idi. Balaların kimsəsiz miğfər idi. Ruhum qara bir gömlək idi ana. Xəbərin oldu nə çəkdik yetimlər. Nə dümən dəzgahlar tutuldu gör başlar. Çəkdiklərim arşı aləmə sığmazlar. Sahipsiz bırakıp getdin can ana. Şad gündə, yad gündə səni aradım. Qanadı qırılan quşa bənzədim. Bənzim soldu, çəhrəm yetimdi dedi. Haqq etmədiyimizi haqq etdik ana. Sən Allahına layiq gözəl quldun. Sən getdin nuru, rəhməti buldun. Cümlə axraba, qonşuya huzurdun. Sən bizə təmiz süd verdin, ana. Uşaqların səni utandırmadı. Heç kimsənin əkməyinə baxmadı. Sənin verdiyin öyüdlə yaşadı. Acılarımız devam ediyor ana. Allah sana rəhmət eləsin ana. Acılarımız devam ediyor ana. Allah sana rəhmət eləsin ana. Sağ olun, var olun.